Hacı salam, sizi xoş gördük. Mənəviyyət ayı olan Ramazan ayına artıq sayılı günlər qalıb. İstəyirik ki, Ramazan ayı barəsində sizə bir neçə sualla müraciət eləyək. Quran-ı kərim Ramazan ayını bizə vacib edir. Ümumiyyətlə, vacib anlayışı nə deməkdir? Və biz ilahi vacibatı necə mənimsəməliyik? Bismillahirrahmanirrahim. Mən də söhbətə başlamazdan öncə, daha doğrusu sualları cavablandırmazdan öncə İslamın Səsi saytı olaraq sizə və sizin timsalınızda bütün bu saytın rəhbərliyinə, işçi heyətinə mən də öz növbəmdə təşəkkür eləyirəm. Çox sağ olun. Allah tutduğunuz bu yolda sizə hər zaman uğur və müvəffəqiyyət nəsib etsin. Hər zaman bu günə qədər İslamın xidmətində durub, İslamın tərəqqisi üçün çalışdığınız kimi Allah hər zaman sizi öz dininə, İslamına yardımçılardan qərar versin inşallah. O ki, qaldı sualın cavabına. Doğrudan da buyurduğunuz kimi biz artıq Ramazan ayının astanasındayıq. Belə ki, sayılı günlər qalmaqdadır mübarək Ramazan ayına. Hər şeydən də öncə buna görə də bir daha Allaha şükr etmək yerinə düşərdi ki, şükürlər olsun ki, Allah Taala bizə həyatımızda və bütün İslam ümmətinə bir daha mübarək Ramazan ayı yaşama səadətini nəsib etdi. Təkliflərə gəldikdə, ümumilikdə Allah insanı xəlq edib yaratdıqdan sonra ondan insanı yaratdığını əvəzində, müqabilində ondan bəzi gözləntiləri oldu. Və bu gözləntilərini də, bu istəklərini də Allah Taala müəyyən formalarda bəlli etdi. Bəzən vacib, bəzən haram, bəzən müstəhəb, bəzən məkruh və bəzən də mübah adları altında. Ramazan ayında oruc tutulması, namaz və s. kimi bu hökmlər bu 5 ilahi hökmün vacib qisminə daxildir. İlahi təkliflər deyəndə, yəni Allahın Allah olaraq biz bəndələrə et və etmələr barəsində olan tövsiyələridir. Belə ki, vaciblər o əməllərə deyilir ki, o əməllərin yerinə yetirilməsi insanın həm ruhunda, həm də maddi dünyasında mühüm rol oynayır. Əvəzsiz rolu vardır. Və bu əvəzsiz rolu olduğuna görə Allah onu vacib adı altında, ünvanında qeyd eləyir. Amma o əməllər ki, insanın ruhunun və maddiyyatının alt üst olmasına səbəb olar, onları haram ünvanında qeyd eləyir. İlahi təkliflər deyəndə, yəni insanın, bəndənin öz yaradanı və xaliqi qarşısında bəndəliyini etiraf etməsidir. İlahi təkliflərin mənası budur. Hər kim ilahi təkliflərə boyun əyirsə, tabi olursa, onları icra etməyə başlayırsa, yəni bəndə olaraq öz Allahının qarşısında öz bəndəliyini və ubudiyyətini sübut edir. Əgər ilahi təkliflərə qarşı insan sayğı göstərməzsə, onlara əməl etməzsə, o zaman artıq bəndəlik isbat olmamış hesablanır. Çox sağ olun, Nəcə. Dua və hədisləri mütalə etdikdə bu ayın digər aylardan üstün olması məsələsinə rast gəlirik. Bu ayı üstün edən nədir? Bizim oruc tutmağımız mı? Orucun təkcə tutulması hər hansı bir ayın üstünlüyünə, o cümlədən də Ramazan ayının üstünlüyünə dəlalət etməz. Ramazan ayı dediyimiz kimi hədislərdə, dualarda və başqa dini mənbələrdə başqa aylarla müqayisədə, bəli, üstün, ən fəzilətli ay kimi qeyd olunubdur. Hətta Peyğəmbər Əkrəm sallallahu aleyhi və aleyhi və səlləmin Şəban ayının son cümə günündə oxuduğu xütbəsində də Ağa Rəsulullah özü Ramazan ayının bu xüsusiyyətlərinə, dediyimiz xüsusiyyətlərinə işarə edir və Peyğəmbərin ibarələri də bu cür gəlib bizə çatıb ki, Peyğəmbər buyurur ki, bu ay ilin ayları içərisində ən fəzilətli günləri, ilin ən fəzilətli günləri, saatları ilin ən fəzilətli saatlarıdır. Bu fəzilət barəsində ki, sual etdiniz, fəzilət təkcə oruc tutmaqla deyil. Xeyr,
bu Ramazan ayının fəzilətli olması başqa aylarla müqayisədə müəyyən üstünlüklərinə görədir ki, o üstünlüklər ki, bu Ramazan ayında var, Ramazan ayı sahibdir onlara, digər aylarda yoxdur. Məsələn, onlardan biri elə Qur'anın özünə istinad edərək bunu vurğulaya bildi ki, Qur'an-ı Kerim ki, sonuncu səmavi kitabdır. Bütün bəşəriyyətin hidayəti üçün səmadan göndərilən sonuncu səmavi kitab hesablanır və sonuncu Peyğəmbərin vasitəsi ilə. Həmən bu sonuncu səmavi kitabın göndərilməsini Allah 12 ayın içərisində Ramazan ayına salır. Yəni, bu ayın, bu səmavi kitabın göndərilməsi məhz Ramazan ayına təsadüf edir. Bu, özü Ramazan ayının seçilməsi Allah tərəfindən, bu ayın başqa aylarla müqayisədə Allah yanında daha dəyərli, daha qiymətli olmasına işarədir. Digər bir səbəbi, yenə də Qur'an buna dəlalət eləyir, Qur'an buna işarə eləyir və o da Qədir adlı gecələr vardır. Qədir gecəsinin Ramazan ayına təsadüf etməsidir. Qur'an-ı Kerimin məntiqi ilə insan mütaliyə edərkən bu yəqinə, bu əminliyə çatır ki, Allah buyurur ki, biz Qədir gecəsini ki, 1000 aydan üstündür, xeyirlidir, fəzilətlidir, məhz Ramazan ayında qərar verdik. Bəli, onun indi hansı gündə olması müxtəlif hədislərdə, müxtəlif günlərlə qeyd olunubdur, amma Ramazan ayında olması tam əminliklə bunu biz ifadə edə bilirik, tam əmin ola bilirik ki, bu Ramazan ayına təsadüf edibdir. Ramazan ayının üstünlüyü budur. Bu cəhətlərdən Qur'anın nazil olması, Qədir gecəsi kimi bir gecənin bu aya təsadüf etməsi və bir də Ramazan ayının fəzilətli olmasının səbəbi bu ayda Allahın bəndələrinə olan rəhmət və mərhəmətinin digər aylarla və günlərlə müqayisədə daha çox, daha geniş olmasıdır. Hacı, Ramazan ayını bizə vacib edən ayədə, ayanın sonunda لَأَلَّكُمْ تَتَّقُونَ Bəlkə təqvalı oldunuz deyə buyurulur. Niyə bəlkə? Bu ayədə Allah Ta'ala qeyd etdiyimiz ayədə ki, Ramazan ayının orucunu bizlərə vacib edir. Bəqərə surəsinin 183-cü ayəsi. Doğrudan da Allah Ta'ala ayənin sonunda çox mühüm bir mətləbə işarə eləyir və bir lətafət göstərir, lətafət nümayiş etdirir və sizlər də həmən o mətləbi tutub sual verdiniz. İnki Allah buyurur ki, bu oruc tutsanız və bu orucun sayəsində bəlkə təqvalı oldunuz. Bəlkə təqvalı olmaqdan məqsəd budur. İslamdan öncə, hal-hazırda bugünkü dünyamızda da bəzi əqeydə sahibləri, onlarda da görürsünüz ki, müəyyən oruclar, müəyyən formalarda, indi bizim oruc da olmasa, müəyyən formalarda oruclar tutunlar. Məsələn, bütpərəslərdə bugünlər var, onların yəni adətlərində vardır ki, əgər bir böyük xəta və günah işlətdikdən sonra onlar bu qənaətə gəlirlər ki, bəli, biz öz Allahlarımızı qəzəbləndirib hiddətləndirdik. O, öz Allahlarını razı salıb onların qəzəbini yatırmaqdan ötürü, onların hiddətindən, amanda qala bilmələrindən ötürü, oruc nəzir edib müəyyən oruclar tuturlar, yəni gün ərzində onlar da ac qalırlar. Amma onların bu ac qalması sırf elə onlara qalan aclıq olur, gün ərzində yiyib içməkdən çəkinmək olur. Amma İslam tamamilə bambaşqadır. Əgər bir iman əhli, bir müsəlman orucu tutursa, bizim hədislərimizdə də var ki, innəməl əmalu binniyyat, bütün əməllər niyyətə bağlıdır. Əgər bir bəndə oruc tutursa və oruc tutmaqdan məqsədi onu yaradan xaliqin ona vacib etməsidir, yəni əgər bunu qurbətən ilallah edirsə, Allah üçün tutursa, nəinki çəkə atmaqdan ötürü, müəyyən xəstəliklərdən, qurtulmaqdan ötürü, bədəndəki artıq yağları yandırmaqdan ötürü, xeyr, bunların heç birini ortaya çəkmir, bəlkə yalnız və yalnız Allahım mənə vacib edibdir. Mən də bəndə olaraq öz yaradanıma sözlə yox, bəlkə əməli surətdə oldu deyib təşəkkür etməliyəm. Bu niyyətlə ki, insan qurbətən ilallah oruc tutursa, əgər bu cür olarsa, əlbəttə o oruc insanda Allahın əmrindən itaət etdiyinə görə təqva
hissini insanın vücudunda yaradacaq. Digər tərəfdən, oruc tutmaqla insan ki, gün ərzində müəyyən dünyəvi maddi nemətlərdən uzaqlaşır və insan bədəninə onların daxil olması başqa aylara nisbətdə azalır, insanın ruhunda o cismi yüngüllüklə yanaşı, insanın ruhunda da müəyyən saflaşma, təmizlənmə prosesləri gedir. Və həmən proseslərin sayəsində insan təqva əhli olur. Əsas məsələ budur ki, insan öz nəfsi istəklərinə oruc tutmaqla hakim olur. Nəfsi istəkləri cilovlamağı bacarır. Peyğəmbərimiz buyurur ki, mən vəqə şərrələqləqəhu və zəbzəbəhu və qəbqəbəh fəqəd vəqə şərrə kullə. Hər kim özünü dilinin, qarnının və ehtirasının şərrindən qoruyarsa, o bütün şərlərdən amanda qalar. Biz görürük ki, Ramazan ayında hər üç şərdən qorunma bizlərə tövsiyə olunurdu. O məsumlarımızdan nəql olunmuş hədislərdə yəqin ki, kifayət qədər mütaliyə etmişsiniz, məlumatınız var ki, buyurur ki, oruc tutmaq təkcə insanın ağzının yiyib içməkdən məhrum olması deyir. Dilin hətta qeybətdən, haramdan, qəlb qırmaqdan və s. bu kimi şeylərdən də oruc tutmasıdır və bunları əgər insan yerinə yetirərsə, nəticəsi təbii ki, dil, qarın və ehtirasına insan hakim olarsa, təbii ki, təqva əhli olacaq. Bəli. Sonuncu sualı vermək istəyirəm. Hədislərdə şeytanın qollarının bağlanması ifadəsinə rast gəlirik. Əgər həqiqətən şeytanın qolları bağlanırsa, necə olur ki, insan günaha meylidir? Bayaq işarə etdiyimiz mübarək Şəbaniyyə xütbəsində ki, İslam Peyğəmbərinin vasitəsilə o xütbə irad olunubdu. O xütbədə də İslam Peyğəmbərimiz həmən bu dediyimiz nöqtəyə işarə eləyir və Ağa Rəsulullah buyurur ki, şeytanlar bu ayda zəncirdə dönər. Allahdan istəyin ki, onları yenidən sizlərə müsəllət etməsin, onları sizlərə yenidən hakim etməsin. Şeytanın zəncirdə olması mübarək Ramazan ayında doğrudan da insan zəhninə gələn o bizim düşündüyümüz zəncir döyür ki, Allah Taala onların əl qolunu, ayaqlarını bağlayır və onlar insanlara yenidən nüfuz edə bilmirlər. Bu dediyimiz sözün də şahidi mübarək Ramazan ayında istər İslam cəmiyyətində, istər qeyri-müsəlman ölkələrində gün ərzində, bu ay ərzində törədilən cinayətlərdir. Biz görürük ki, Ramazan ayında da insan qətilləri olur, oğurluqlar olur, müəyyən haqsızlıqlar olur. Elə deyil, yox. Bu, ondan xəbər verir ki, əgər doğrudan da şeytan bizim düşündüyümüz və yaxud bəzi insanların düşündüyü zəncirlənmədə olsaydı, onda qədər bu hadisələrin heç biri baş verməyəydi. Bu hadisələrin baş verməsi ondan xəbər verir ki, xeyr, şeytanın bu ayda zəncirdə olması tamam bambaşqa bir məna daşıyır. O məna da bundan ibarətdir. İnsan oruc tutmaqla şeytanın insanı nüfuz etməsinin qarşısını alır. Mübarək hədislərdən birində İslam Peyğəmbəri buyurur ki, Zəyyiqu məcarihi bilcu. Şeytanın sizin qəlbinizə, sizin vücudunuza nüfuz etmə yollarını oruc tutmaqla daraldın. Nəinki şeytan doğrudan da əli qolu bağlanır? Yox, şeytan elə qeyri-mübarək Ramazan ayında nə cür idi? Yenə də o cürdür. Sadəcə Ramazan ayında onun insanı nüfuz etməsi yolları daralır oruc tutan tərəfindən. Oruc tutmayan insansa, görürsən ki, yenə də elə öz cinayətlərini törətməkdə davam edir. Bu oruc tutmaq, ac qalmanın xüsusi bir önəmi vardır. Hətta bir dəfə söhbət getdi bu ayda ki, Allahın çox qəribə qanunları vardır. Biz görürük, dünyada ən sevimli biz qonağımızı, dostumuzu, istədiyimiz insanı dəvət edib qonaq çağıranda, elədir, onu evin ən gözəl göşəsində əyləşdiririk. Əgər bu yay fəslinə təsadüf eləyirsə, gözəl, sərin bir kölgəlikdə onun üçün yer ayırırıq.
Amma Allah isə öz bəndələrini qonaq çağıranda beytinə, Allah özü üçün ev seçəndə, apardı 30 ələfsiz yanar qızmar dağların arasında qərar verdi mübarək Kəbəni. Onu bugün insanı, təbiəti insanı özünə valeh edən o qədər yer üzərində məkanlar var ki, Allah aparıb orada Kəbəni yerləşdirmədi. Niyə? Məqsədi bu idi ki, insan əgər Kəbə orada olsaydı, o təbii gözəlliklərin içərisində insan o Kəbənin gözəlliyini tuta bilməzdi. Allah onu dünyəvi gözəlliklərdən tam uzaq olan bir məntəqədə qərar verdi ki, insan orada yalnız öz yaradanının və onun gözəlliklərini axtara. Ramazan ayında da həmçinin belə bir qəribə xüsusiyyət vardı. Biz qonaq çağıranda evimizə, onun üçün ən gözəl yeməklər hazırlanır, ən gözəl süfrə hazırlanır. Allah isə bu ayada öz ziyafəti qərar veribdir, adlandırıbdır. Amma gəlirsən Allahın ziyafətində əyləşməyə, Allah deyir ki, mənim ziyafətimin bəzi xüsusiyyətləri vardır. O xüsusiyyət nədir? Buyurur ki, bu ziyafətdə yemək olmayacaq bu saatda. İçmək olmayacaq, o olmayacaq, bu olmayacaq. Hey, görürük ki, məhdudiyyətlər bizim üçün təyin edir. Bu məhdudiyyətlərdən ziyafət ayı sayılması ilə yanaşı belə bəlli olur ki, mübarək Ramazan ayı maddi qonaqlıq yox, maddi ziyafət yox, Allahın öz bəndəsi üçün nəzərdə tutduğu mənəvi bir ziyafət süfrəsidir. Həmən bu mənəvi ziyafətdə də insan o ac və susuz qalmaqla şeytanın insanı nüfuz etməsinin yollarını daraldır. Hədislərimizdə var ki, insan tox olarkən şeytan ona daha rahat nüfuz edir. Oruc olarkən həmən bu toxluq hissi insanda olmadığına görə şeytan insana nüfuz etməsi artıq o ehtimalı azalır. Digər bir səbəbi də şeytanın zəncirdə olmasının daha doğrusu mənası budur ki, bu ayda digər aylara nisbət Allahın bəndəsinə olan lütfi, mərhəməti, inayəti daha çox olur. Yəni, əgər şeytan başqa ayda bizi rahat aldada bilirsə, bu ayda Allahın həm qeybi yardımlarının sayəsində də insan günahdan daha rahat, uzaq olub, amanda qala bilir.